Malqara arasında yayıla biləcək xəstəliklərin qarşısını almaq üçün Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidməti profilaktik tədbirləri davam etdirir. Şəmkir rayonunda da iri və xırda buynuzlu heyvanlar brüsseloz xəstəliyinə qarşı peyvəndləməyə cəlb olunub, baytarlar profilaktik tədbirlərlə yanaşı fermerlərə tövsiyələr də verir. Kölgə olmaması nəticəsində gün vurmalar yaranır, o da bir də çətin hal gəlir. Tövsiyəm odur ki, hər gün günorta vaxtları saat 12-dən 5-ə qədər heyvanlara kölgəlik versinlər. Baytar həkimlər istiyi ay günlərində fermerləri diqqətli olmağa çağırırlar. Profilaktik tədbirlərlə yanaşı heyvanların saxlanılması və yemlənməsinə də diqqət yetirməyin vacibliyi vurğulanır. İyunun əvvəlindən etibarən baytar həkimlər iri və xırda buynuzlu heyvanları brüsseloz əleyhinə peyvənd etməklə yanaşı təsərrüfat sahiblərini məlumatlandırırlar da. Artıq Şəmkirdə 5000 başdan çox malqarıya vaksin vurulub. 100 baş malınız var. Vaxtı-vaxtında həkimlərimiz gəlir, tədbir görürlər. Yəni, bir növ atırımız yoxdur. Rayonda iri buynuzlu heyvanların baş sayı 61 minə, xırda davarların sayı isə 294 minə yaxındır. İl ərzində epizootik plan əsasında profilaktik tədbirlər vaxtında yerinə yetirilib. Hal-hazıra qədər iri buynuzlu, xırda buynuzlu, təhdin daxili heyvanlar arasında qara yara peyvəndləri, iri buynuzlu, xırda buynuzlu heyvanlarda dabaq peyvəndini sona yetmişdir. İri buynuzlardan qan nümunəsi götürüb, brüsseloza görə seroloji yoxlanmışdır. Şəmkir rayonunda epizootik durum sabitdir, heç bir infeksiyon xəstəlik qeydə alınmamışdır. Şəmkirdə 16 baytar sahə məntəqəsinin həkimləri ərazi üzrə fermer təsərrüfatlarındakı vəziyyətə nəzarət edirlər. Vəfa Şairova, Natiq Hüseyn, Seymur Əlizadə, Şəmkir.